Əziz dostlar, bilirəm ki, istidir. Evlərdə olan ap hava lap istidir. Əsəblər tarıma çəkilib, amma heç vaxt, heç vaxt ruhdan düşməyin. Çünki həmişə imkanlar var, şanslar var. Bunu sadəcə dəyərləndirmək lazımdır. Və sizin üçün hər zaman ən yaxşısını olaraq, ən gözəlini olaraq çatdırmağı özümüzə borc bilirik. Və studiyamızda iki gözəl xanımdır. Mənim sevdiyim xanımlardır. Aygün xanımdır, Nigar xanımdır. Hoş gördük sizi. Hoş gördük. Və artıq məncə sizin ümumiyyətlə təqdimatınıza ehtiyac yoxdur. Amma təqdim edirəm N Group Xaricdə Təhsil Mərkəzinin rəhbəri Aygün Əfəndiyeva və bu şirkətin yaranma səbəbi bunu həmişə deyirəm, Nigar Əfəndiyeva. Xoş gördük sizi xanımlar. Bilirəm ki, işləriniz həddən artıq çoxdur. Sizin ofisinizə, şirkətinizə kifayət qədər adamlar müraciət edir, amma nə yaxşı ki, vaxt tapıb gəlmişsiniz. Çünki bu platformada, yəni efir vasitəsilə daha çox insana kömək edə bilirsiniz və nömrələri görürsünüz, görüş ala bilərsiniz, ofisə yaxınlaşa bilərsiniz. Bütün konsultasiyalar, bütün məsləhətlər ödənişsizdir. Təhsil saatının adını çəkdiyiniz halda isə istəyir Nigar xanım, istəyir Aygün xanım sizə xüsusi bir endirim edəcəklər. Məqsəd də odur, Nigar xanım dediyi kimi, heç kim təhsilsiz qalmasın. Bəli, xoş gördük sizi, nə yaxşı ki, gəlmişsiniz. Sizi onsuz da tanıyırlar, amma bir qədər şirkət haqqında məlumat versəniz, yaxşı olar. Şirkətimiz 12 ildir ki, fəaliyyət göstərir. Biz abituriyentləri xaricdə tələbə adını qazanmasına köməkliyi göstərir. Əsasən də Türkiyə, Ukrayna, Rusiya və Gürcüstanda. Yəni, onların həm təhsil almasına, həm yaşayışlarına, orada qalmaqlarına, şəraitlərinə fikir veririk. Onlarla 4 il, 5 il, 6 il, neçə il oxusalar, biz onların arxasında oluruq. Və onlar üçün bir ailə ortamı qurursunuz. Bəli. Çünki bundan əvvəl bir verilişdə sizin Ukraynadan olan bir nümayəndəniz gəlmişdi. Ondan söhbət elədik və bütün detalları bilədik, müzakirə elədik. Ondan daha əvvəl sizin məzunlarınız gəlmişdi. Onlarla danışdıq ki, siz necə olan qayğısına da qalırdınız, pikniklər də həyata keçirdiniz, istirahətlərini, bütün qayğılarını. Nigar xanım, siz Gürcüstanı, belə deyək, ali məktəbini bitirmişsiniz. Gürcüstanın təhsil sistemini çox yaxından tanırsınız və hər dəfə deyirəm, Nigar xanım, gözəl xanım olmaqla bərabər həm də savadlı bir peşəkar kadrdır, həkim psixoloqdur, cərrah işlərinə də baxıb, bütün işlərə baxıb, buyurun danışın. Nəyə görə? Çünki bəzən insanlar düşünür ki, Gürcüstan oxumaq çətindir, yaşamaq çətindir və s. və ilaxar, buyurun. Gürcüstan ilk öncə yaxın olduğuna görə bir çox müraciət edir və düz deyirlər. Yəni, mentalitet baxımından da çox yaxındır bizə ölkə. Ona görə orada tələbələr özlərini daha rahat hiss edirlər. Yəni, həm biz oradayıq, özümüz, digər ölkələrdə nümayəndələrimiz təşkil edir, belə deyək də, tələbələrin problemlərinə onlar baxır və yataxanalar universitetlərin öz yataxanalarıdır. Amma Gürcüstanda bunların hamısını özümüz etdiyimizə görə, yəni tam arxayın bir şəkildə valideynlər yollaya bilərlər övladlarını. Keçən dəfə biz Ukrayna nümayəndəliyi ilə Rüfət bəy buradaydı, müzakirə elədik, ümumiyyətlə, məqamların üzərinə keçdik. Amma istəyərdim, bilim ki, hal-hazırda hansı ölkələrlə və universitetlərin əməkdaşlıq edir N Group? Həm Gürcüstan. Və imkanınız varsa, yəni bunu bir daha təkrar edək. Mən çünki artıq anlayıram ki, tamaşaçılarda belə bir sual yarandı ki, bəlkə əvvəlki verişi qaçırıblar ki, Ukraynada nümayəndəlik nə kimi imtihanlı, imtihansız, attestatlı, buyurun. Hal-hazırda Türkiyə, Ukrayna, Rusiya və Gürcüstana qəbullarımızı həyata keçirdirik. Ukraynada müharibə şəraiti olmasına baxmayaraq, qəbul onlayn şəkildə olacaq bu il. Yəni, hər bir köməkliyimizi eləyirik, həm qiyabi, həm əyani təhsil var orada bildiyiniz kimi. Yəni, qiyabiyə gedənlər çoxdur, yəni elə insanlar var ki, işləyir və yaxud da qadındır, qızdır, oxumaq istəyir, amma gedib orada qalmaq istəmirlər. Bu insanlara biz qiyabi təhsil kimi həm Rusiyanı, həm Ukraynanı göstərə bilirik. Yəni, orada bir çox universitetlərlə bizim müqavilələrimiz var. Onu da qeyd edim ki, dənizçiliyi istəyənlər varsa, Ukraynada həm Odessa-da, həm Kiyevdəki dənizçiliyi universitetləri ilə müqavilələrimiz var, müraciət edə bilərlər. Türkiyədə bir çox universitetlərlə, eyni zamanda həm orada biraz tip işi, stomatologiya biraz çətindir qəbul, yəni bunu da eləyə bilirik. Yəni, hər tərəfli tələbələrimizə köməkliyə eləyirik. Rusiyada da əsas gedən qızlardır, o da nəyə? Yəni, orada pedagogika var, Dövlət Pedagoji Universiteti var və qızlar ora meyillidir, yəni həm də qiyabi təhsildir deyə bizim qızlara çox uyğundur. Nigar xanım, baxın,
Bunu hər dəfə danışırsınız, amma yenə də soruşurlar və mən borc bilirəm bu sualı sizə ünvanlayım ki, Nigar xanım özü danışsın. Qəbul imtihanı necədir, necə baş verir, hansı sənədlər tələb olunur? Biz hər zaman Nigar xanımın şüarını səsləndiririk ki, bütün hallarda övladlarınıza dəstək olun ki, heç kim təhsilsiz qalmasın. Bəli, əsasən də xanımlar. Qəbullarımız attestatla imtahansız, yəni heç bir imtahan vermədən istədikləri sahədə, istədikləri ölkədə təhsil ala bilərlər və hər bir ölkəyə uyğun sənəd paketi var ki, onu da ki, ölkəni dəqiqləşdirdikdən sonra biz təbii ki, təqdim edəcəyik ki, yığıb gətirsinlər sənədləri. Aygün xanım, ən çox bax, insanlar deyir ki, o necə olur ki, biz Azərbaycanda bu qədər əziyyət çəkirik, imtahanlara hazırlaşırıq, test imtahanı veririk, vermirik, nə bilim, uğur qazanırıq, qazanmırıq. Amma məsəl üçün, özümü deyirəm, Kübranın oğlu getdi, bilmirəm, Tbilisi Dövlət Universitetinə qəbul oldu və yaxud, bilmirəm, Praqanın hansı universitetində getdi filan, hüquq fakültəsini oxudu. Yəni, insanlarda belə bir anlaşılmazlıq yaşanır. Bəli, deyirlər ki, necə olur ki, imtahansız. Necə oldu, necə elədi? Yəni ki, Azərbaycana da əgər xarici ölkə vətəndaşı gəlsə, bu qanuna uyğunluqdur, qanunun çərçivəsindədir. O da imtahansız qəbul olunur, ancaq dil bilimi yoxlanılır. Elə bizim də qəbul elətdirdiyimiz digər ölkələrdə, Türkiyədə bilirsiniz ki, tömər imtahanı verilir, sertifikat almalıdırlar. Gürcüstanda rus dilindən müsahibə keçirilir, köməkliyə eləyirik. Demək ki, ingilis dilində də təhsil ala bilərlər. Bəli, ingilis dilində də təhsil ala bilərlər. İngilis dili, demək, Gürcüstanda stomatologiya var. Yəni, dövlət universitetində illik təhsil haqqı 4500-dürsə, başqa bir universitet var. O universitetdə 3000 dollardır. Yəni, çox... İnstitutlara görə qiymətlər fərqlidir. Bəli, qiymətlər də fərqlidir. Stomatologiyanı mən nəzərdə tuturam. Yəni, hər yerdə çox yüksəkdir qiymətlər. Burada yenə biraz yaxşıdır. Biraz uyğundur. Bəli, uyğundur. Bütün ölkələrdə demək olar ki, bütün ixtisaslarımız var. Yəni, harada istəsələr oxumaq. Yəni, istəyir Gürcüstan olsun, istəyir Türkiyə, istəyir Ukrayna, istəyir Rusiya. Hər bir ixtisasa yiyələnə bilərlər. Aygün xanım, bax, indi insanlar deyəcək ki, Ukraynada hal-hazırda vəziyyət bəllidir, müharibə şəraitidir. Bəs necə onlar təhsil alacaqlar orada? Ancaq onlayn. Yəni, necə pandemiya dövründə onlayn necə alırdılar? Yəni, indi də onlayn keçiriləcək. Bəli, bizim tələbələrimiz oradan gəliblər, yəni oxuyan tələbələrimiz. Amma onlayn imtihanlarını verdilər və müvəffəqiyyətlə imtihanları verib bir kursdan digər kursa keçdilər və oradan arayışları da onlara göndərilir ki, siz artıq 3-cü ya 4-cü kurs tələbəsiniz. Tələbəsiniz. Aygün xanım, ən çox verilən suallardan da biri budur. Özünüz də bilirsiniz ki, bu hərbi xidmətdən möhlət məsələsidir. Valideynlər düşünür ki, deyir, bəlkə deyir, xaricdə oxudanda, o sənədlərdə problem yaşana bilər və yaxud yaşana bilməz. Siz uzun illərdir təhsil sistemindəsiniz, həm Azərbaycan təhsil sistemini yaxşı bilirsiniz, həm Gürcüstanın, həm Rusiyanın, həm Ukraynanın, buyurun. Belədir ki, yəni oradan sənəd necə alınır, buna forma 26 deyilir, yəni hərbi çağırışdan möhlət hüququ alınır. Bəli. Bu möhlət hüququnun alınması üçün ilk növbədə tələbənin əmri çıxmalıdır və o müəyyən qədər təhsil haqqından ödəməlidir. Təhsil haqqı ödəndiyi dəqiqə həmin sənəd təqdim olunur tələbəyə. İndi biraz düzdür, çətindir sənədləri gətirmək, yollar bağlıdır, onlayn şəkildə göndərirlər, sonra oradan bizim adamlarımız var, yəni sənədin əslini də göndərirlər. Yəni, çətin də olsa, yəni mümkünsüz bir iş yoxdur, belə deyək də. Bəli, yox, hamısı gəlir, çatır, biraz gec də olsa gəlir. Amma gəlir. Amma əsli, yəni ki, onlayn şəkildə göndərilir. Daha sonra əslini də... Bəli, hərbi çağırış məsələlərinə gedirlər, bu sənədi göstərirlər və onlar bilir ki, həqiqətən bu uşaq qəbul olunub, bunun möhlət hüququ vermək olar, amma sənədin əslinin gəlməyini gözləyirlər. Anladım. Nigar xanım, siz belə deyək də, müasir nəslin nümayəndəsiniz və artıq ali savadlı bir nümayəndəsiniz. Sizin fikirlərinizi almaq istəyərdim ki, indi gənclər hansı fakültələri meyil edirlər və yaxud olur da bir müddət hansısa necə ki bir brendin ardınca, hansısa bir musiqinin ardınca gedirlər. Hı. Bir də görürsünüz, hamı birdən məhz o ali məktəbə üst tutur da, bir hansı bir belə bəli, bəli. Dəb gəlirmi deyə, trend gəlirmi? Bax, nə deyə bilərsiniz? Müəyyən bir müddət öncə, eyni trend dediyiniz kimi, turizm fakültəsinə çox üst tuturdular. Amma hal-hazırda, yəni ölkəmizin inkişafına uyğun olaraq neft və qaz emalına çox istəklər olur. Və yaxud hüquq mühafizə, yəni ki, polis deyə Ukrayna üçün çox müraciətlər olur. Kiber təhlükəsizliyi var, yəni bilirsiniz ki, kompüter texnologiyaları bu dəqiqə çox inkişaf edir. Yəni kiber təhlükəsizliyi elə bir şeydir ki, dövlət qurumlarında belə
ən tələb olunan Bəli. İşlərdən biridir. Tam razıyam. Çox, dəhşətli dərəcədə çox müraciətlər olur. Yəni, istəyən olsa, məncə tələsinlər o fakültələrə qəbul üçün. Yer Çünki azdır, yerlər məhduddur. Nömrəni görürsünüz, N qrupun nömrələrini zəng edirsiniz, randevu alırsınız. İstəyir Aygün xanım, istəyir Nigar xanım, kimin yəni, ofisdə imkanı olacaqsa mütləq şəkildə sizi qəbul eləyəcək. Bütün sualları cavab verəcəklər, bütün məsləhətlərdən yararlanacaqsınız və bunlar hamısı ödənişsizdir. Yetər ki, bir məqsədə nail olmaq üçün, özünüz üçün balaca da olsa bir plan cızasınız. Daha sonra Nigar xanımla Aygün xanım öz öhdəsinə götürəcək və hər şeyi həll edəcəklər. Baxın, ən böyük səslənən problemlərdən biri də Aygün xanım. Biz hər dəfə bunu müzakirə diplomların tanınmasına gətirib çıxardılar və deyirlər ki, xarici universitetlərin diplomları Azərbaycanda tanınmır, yaxud tanınmaya bilər və yaxud da risk var ki, tanınmasın. Hansı nöqtələrə valideynlər diqqət eləməlidirlər ki, sizin sözünüzün qüvvəti 4 ildən sonra o karton parçası ilə üz-üzə qalmasınlar? Yəni, biz necə həqiqəti deyirik həmişə. İstəmirəm ki, qarşımdakı insan aldansın. Bəli. Yəni, bunun sabah mən də əziyyətini çəkə bilərəm. Ona görə də hər tərəfli valideynləri də, uşaqları da başa salırıq ki, oxuduğum müddətdə, Bəli. Əgər qiyabisənsə 15-20 gün, əgər əyanisənsə ən azı 6 ay həmin ölkədə qalmalısan. Yəni, Azərbaycan Təhsil Nazirliyinin tələbləri budur. Bəli. Və oxuduğun dili bilməlisən, yəni rus dilini, ya ingilis dilini, hansı dildə oxumusansa, o dili bilmək zəruridir. Yəni, mən belə başa düşürəm ki, 4 il, 5 il oxuyan tələbə həmin dili istər-istəməz öyrənir. Mənimsəyir. Bəli, həqiqətən də bizim tələbələrimiz olub ki, Gürcüstandan belə söhbət gedir. Tələbə nəinki rus dilini, həm də gürcü dilini də öyrənib. Əslində, bu rus dilində oxuyur. Amma o qədər ki, ünsiyyətdə olub, gürcü dilini öyrənmək məcburiyyətində qalıb. Yəni, o, belə deyək, super fərasətli övlad olub ki, bəli, belə tələbələrimiz çoxdur. Bir də ki, tanınmasına deyəndə ki, Haqa konveksiyasına uyğun olaraq, bütün Haqa konveksiyasının üzvü olan ölkələr, Azərbaycan da həmin konveksiyanın üzvüdür, üzvü olan ölkələrin sənədləri qarşılıqlı tanınır. İstəyir atistat, istəyir diplom, istəyir magistr diplomu, yəni hər bir sənəd təhsil barəsində verilən sənəd qarşılıqlı tanınır. Tanınmaqdan əlavə, Azərbaycanda təsdiq lazımdır. Təsdiq də yenə dediyim şərtlər yerinə yetirildi, heç bir problemsiz, ancaq dövlət rüsumunu ödəməklə, dövlət rüsumunu ödəyirsən, qeydiyyatdan keçirsən, bütün sənədləri öz kabinetin, şəxsi kabinetin olur, oraya yerləşdirirsən və bununla da sən müsabiqəni gözləyirsən. Yəni, səni yoxlandıqdan sonraki həqiqətən də sən o müddətdə həmin ölkənin ərazisində olmuşsansa oxuduğun müddətdə səni müsabiqəyə çağırırlar və müsabiqədə bir neçə sual verilir, yəni çətin suallar deyil. Sadəcə dil biliyi yoxlanılır. Yəni, mən özüm təsdiqlədiyim üçün... Bax, mən istəyirdim, siz davam eləyəsiniz, çünki siz bu prosesi özünüz yaşamışsınız. Gürcüstanda neçə il oxudunuz tip təhsilini? 6 il. 6 il oxudunuz. 6 ildən sonra diplom sizə təqdim olundu və biz bunu hər zaman deyirik ki, Gürcüstanın verdiyi diplomlar Avropada tanınır, dünyanın bir çox ölkələrində tanınır. Yəni, bu çox uğurlu bir, belə deyək də, strategiyadır ki, bir yeri oxuyursan və sənin diplom hər yerdə tanınır. Baxın, diplomunuzu sizə təqdim etdilər. Ondan sonra nə edirsiniz? Ondan sonra apostil olunmalıdır diplom, o Gürcüstanda olunur. Onu etdikdən sonra Azərbaycana döndüm, təhsil nazirinə müraciət elədim təbii ki, yazılı formada kabinet yaradılır hər bir tələbənin adına. Sonra ödəniş ödənilir, dövlət rüsumu. Təbii ki, bütün bu proseslərdən sonra müsahibəyə dəvət olundum. Pandemiya dövrünə düşdüyüm üçün onlayn şəkildə keçib müsahibə və sadəcə təhsil aldığım dilin hansı səviyyədə bildiyim yoxlanıldı. Bəs ixtisasla bağlı sizə hər hansı bir suallar verdilər mi? Bir o qədər də yox. Yəni, dil biliyin mükəmməl olduqdan sonra artıq ehtiyac qalmır. Yəni, dili bilirsənsə, oxumusan da deməkdir. Deməli, oxumusan. Həm universitetdən çox şey asılıdır. Yəni, bizim universitetlər, işlədiyimiz universitetlər də elədir ki, İkinci sual yaranmır. Oranı bitirib gələn tələbə təbii ki, müəyyən bir savadla qayıdır. Nigar xanım, gəlin sizin fikrinizin altından belə iki dənə xət çəkək ki, sizin işlədiyiniz, əməkdaşlıq etdiyiniz universitetlər, ha belə sizin təhsil alıb qayıtdığınız universitet öz reputasiyasına, öz adına sanına o qədər hörmət eləyir ki, sağa-sola diplomunu paylamır. Gəlin bunu belə net altından iki xət çəkək ki. Həqiqətən də elədi, bəli. Yəni, olur ki,
Elə ölkələrdə elə universitetlər var ki, Ukraynada da belə universitetlər var, Gürcistanda da. Yəni biz o universitetlər, onlar hətta bizə müraciət edirlər ki, bizə tələbə gətir. Mən onlara tələbə vermirəm. Yəni bizim şirkət onlarla işləmir. Çünki sabah onların verdiyi diplomlarda problem yaranır və son vaxtlar belə problemlərə bəli çox rast gəlinir. Yəni mən heç bilmirdim ki, həqiqətən də deyirdilər Gürcistandan, Ukraynadan saxta diplomlar gəlir. Mən inanmırdım. Gözümlə gördükdən sonra mən məhdəl qaldım. Çünki bizim apardığımız tələbələr həqiqətən də oxuyub, həqiqətən də diplom, yəni həqiqi diplomlar alıblar. Həmin diplomlar Gürcistan Təhsil Naziri tərəfindən imzalanır, verilir. Yəni bütün, yəni istəyir dövlət, istəyir özəl olsun. Gürcistanda bu universitetlərdə fərq yoxdur. Dövlət, özəl hamısı eyni rangdadır. Bəli. Çünki eyni avtorizasiya alırlar. Eyni səviyyəli yoxlamalardan keçirlər. Hər 6 aydan bir istəyir dövlət, istəyir özəl universitetlər. Avtorizasiya, yəni lisenziya alma prosesini keçirir. Bu əla bir şeydir də, sanki o ali məktəblər bir tonusda saxlayır ki, öz keyfiyyətini aşağı salmasın. Bəli. Daim bilir ki, gəlib bir nəzarət eləyəcəklər, bir yoxlayacaqlar. Elə müəyyən bir problem çıxsa universitetdə, Təhsil Nazirliyindən həmin dəqiqə monitoring gəlir universitetə. Yəni o dəqiqə həmin problemləri aradan qaldırmaq üçün həmin universitetə vaxt verirlər. Yəni o vaxt, o müddətdə universitet o problemləri həll eləməlidir. Həll eləmədiyi təqdirdə lisenziyası əlindən alınır. Ona görə də orada həm tədris prosesi çox yüksək səviyyədədir. Tələbələrimiz, yəni oxumaq istəyən tələbə həqiqətən də oxuyur, savadlı bir şəxs kimi Azərbaycana qayıdır. Necə ki, Nigar xanım qayıdır. Nigar xanım, bunu deməkdən yorulmuram, çünki sizin simanızda və sizin nümunənizi göstərərək hal-hazırda sizə yüzlərlə, minlərlə xanımlar baxır. Bəlkə də düşünürlər ki, dip təhsili almaq bir xəyaldır, yəni mümkün deyil bunu əldə etmək. Amma Nigar xanım sizin qarşınızdadır. Nigar xanım özü təhsil alıb, özü yiyələnib. Bir haşiyə çıxım ki, siz birinci ili Rusiyada təhsil almışsınız və Gürcüstanda. Mən istəyirdim hal-hazırda sizi eşidən bizim o gəncəcik xanımlarımız var ki, onların da içində bir tip təhsili xəyalı var. Onlara bir çağırış eləyin, bir o yolunuzu danışın qısa da olsa ki və bugün, belə deyək də, Nigar xanımı biz rahatlıqla gözü bağlı əməliyyat masasına yönləndirə bilərik və əminik ki, o pasiyentlə o doğru düzgün, necə deyirlər, o tibbi protokola uyğun olaraq əməliyyata həyata keçirəcək. Buyurun. Xanımlara demək istəyərdim ki, heç bir imtihan vermədən tibb universitetinə qəbul olub təhsil ala bilərsiniz və heç həkim olmaq istəməyən bir insandır bu dəqiqə sizə müraciət edən. Mənə tibbi Gürcüstandakı universitet sevdirdi, Tbilisi Dövlət Tibb Universiteti. Yəni, sadəcə yaxınlaşsınlar. Ödənişli əsaslarla da təhsil təbii ki, amma təhsil elə bir səviyyədədir ki, ancaq və ancaq sevinəcəklər. Bütün yaratımları geri qaytarırdı, belə deyib, bonuslarla geri qaytarır. Nigar xanım, istəyərdim qısaca yataqxana barədə, ümumiyyətlə, tələbənin artıq xarici ölkədə tələbə adını qazandıqdan sonra o rahatlığı deyək, məişət qayğılar deyək, bu barədə biraz qısaca danışaq. Yataqxanalarımız hər ölkədə var təbii ki, amma Gürcüstanda tam öz nəzarətimizdə olan və özümüz nəzarət elədiyimiz, özümüz oradayıq hər zaman. Belə bir yataqxanadır. Tələbələrimiz, uşaqlar keçən dəfə villa deyirdilər. Hə, villa deyirlər. Adı villa olaraq qalıb. Çünki hər zaman böyük evlər tuturduq tələbələr üçün. Fərqli də otaqlarda uşaqların sayı. Bəzən o qədər dostlaşırdılar ki, 4-5 nəfərlik otaq olanda belə 10 nəfər girirdilər ki, yox, biz hamımız bir yerdə qalmaq istəyirik. Yəni, otağın ara kəsməsini götürdüyümüz belə olub ki, o dostlar, yəni 4 il oxuyacaqlar, bir yerdə təhsil alacaqlar, bir otaqda qalsınlar. Buradan bir haşiyə çıxmaq istəyirəm. Deməli, Nigar xanım Gürcüstan Tibb Universitetinə, yəni Tbilisi Tibb Universitetinə daxil olarkən, orada rus dilində bölmə yox idi. Aygün xanım, Nigar xanımın xətrinə şirkəti təsis elədi. Daha sonra bir kifayət qədər bir tələbə topladı və həmin universiteti rus dilində bölməsini açmağa nail oldu da və indi rahatlıqla bizim övladlarımız orada təhsil alırlar. Tək tibb universitetində deyil, həm də Gürcüstan Texniki Universitetində də rus dili şöbəsilərini bizim təşəbbüsümüzlə açılıb. Yəni orada hardasa 150-dən çox proqram rus dilindədir Gürcüstan Texniki Universitetində. Ürəkləri istədiyi fakültələrə, yəni beynəlxalq münasibətlər və hüquq fakültəsi, kompüter mühəndisliyi, biznesin idarə edilməsi, biznes texnologiyaları, iqtisadiyyat,
tikinti mühəndisliyi, yol tikintisi, avtomobil yollarının tikintisi və istismarı, yəni bunların hamısı və artıq arxitektura, memarlıq, hər şey var. Yəni hər bir fakültədə də bizim tələbələrimiz var. Çoxdur fakültə, həddindən artıq çoxdur. Say bitməyəcək. Universitet də həddindən artıq böyük universitetdir. Sovet dönəmində SSRİ-də ən böyük universitet olub, 35 min tələbəsi olub. Yəni o ad qazanmış, reytingli universitetlərdən biridir. Yəni orada bizim tələbələrimiz qürurla oxuyurlar. Azərbaycanlı tələbələrə xüsusi hörmət bəsləyirlər, onlara köməkliklər eləyirlər, bəli. Və oxumaqda professorların özlərinin tələbələrə çox böyük köməkliyi olur. Oradan gələn tələbələrimiz həqiqətən də savadlı tələbələrdir. Buna heç şübhəm yoxdur. Nəyə görə bunu dedim? Yəni, bu da işlərin qarşısında bir dənə evdəki ara kəsməni aradan götürmək nədir ki, Aygün xanım üçün? Ona görə də nömrələri görürsünüz. Hər hansı bir sualınız varsa zəng edirsiniz. Ya Aygün xanımdan, ya Nigar xanımdan randevu alırsınız. Onların bütün məsləhətləri, konsultasiyaları, bütün vəsairə sizin naratinin bütün məqamlara aydınlıq gətirəcəklər və bütün bunlar ödənişsizdir. Əziz xanımlar, təşəkkür edirik gəldiyiniz üçün. Hər zaman sizi studiyamızda görməyimizə şadıq. Və xüsusilə hər dəfə bunu bildirirəm ki, Nigar xanım bizim gənclərin, belə deyək də, xəyal etdiyi bir təhsili mənimsəmiş, əldə etmiş bir kadrdır, bir peşəkar kadrdır. Son olaraq bir çağırış edin, çünki sizin də dinləyirlər, Aygün xanım. Yəqin ki, bir-iki günə də cavablar çıxacaq. Bir əgər şey qalmıyor. Kimsə ya səhv eləyib, ya balı çatmayıb, universitetə heç kodlaşmaya gələ bilməyib. Yəni, ürəklə bizə yaxınlaşa bilərlər, biz onlara hər tərəfli kömək eləyib, tələbə adı qazanmasına və diplomla qayıtmasına kömək eləyəcək inşallah. Hər il 1500-dən artıq tələbənin imtihansız xaricdə təhsil üçün məhz Marmaranı seçdiyini bilirdinmi? Tələbə adı qazanmaq, məzun olmaq, uğurlu karyera sahib olmaq hər bir kəsin arzusudur. Gəlin, bu arzunuzu birlikdə reallaşdıraq. İmtihan stresi olmadan Türkiyənin ən qabaqcıl dövlət universitetlərində və ən əsası istədiyin ixtisas üzrə təhsil almağın ən asan yolunu bizimlə öyrən. Sadəcə 3 sənədi gətir, qəbul vərəqini apar. 100%-lik qəbul zəmanəti ilə uğurlu gələcəyə doğru addımlamaq üçün elə indi bizimlə əlaqə saxla. Əziz dostlar, ümumiyyətlə, Azərbaycan xalqının ən sevdiyi məsələlərdən biri də odur ki, deyir, ağıllı düşündükcə dəli deyir, çayı vurur, keçir. Sözümü nəyə gətirirəm? Biz bəzən o qədər seçimlər eləyirik, düşünürük, sağa, sola, bütün qohum-əqraba ilə iclas təşkil eləyirik, sonra qonşularla, sonra taksi sürücüləri ilə, nə bilim, salonlarda işləyən ustalarla və s. Və ilaxır bir də görürük, zaman bitdi, biz isə heç bir qərar qəbul etməmişik. Düzgün qərar qəbul etmək üçün isə mütləq düzgün adamlardan məsləhət almaq lazımdır və onların verdiyi məsləhətlərdən yararlanaraq yaxşı nəticə əldə etmək mümkündür. Məhz buna görə də hal-hazırda Marmara qrupun baş mütəxəssisi Həsən Qarayev təhsil sahəsindədir. Özü Türkiyədə təhsil alıb, çox gözəl bir karyeraya sahibdir, çox gözəl bir savadı biliyə sahibdir və Türkiyə təhsilinin, necə deyirlər, A-sından Z-yinə qədər hamısını bilir. Ona görə də sualları birbaşa sövvanlayırıq ki, insanlarımız düzgün düşünsünlər, düzgün qərar versinlər və yaxşı nəticə. Birbaşa istəyərdim Marmara qrup haqqında əvvəl tanışlığa başlayaq, daha sonra bir-bir sualları sizin vallayacaq. Hər vaxtınız xeyir olsun, dəvət üçün təşəkkür edirik. İlk öncə vurum, Marmara qrup artıq yad deyil, hər kəs artıq bir fikir formalaşdırıb Marmara qrup. 2011-dən rəsmi Azərbaycanda hüquqi müqavilə əsasında dövlət qeydiyyatından keçmiş Azərbaycanın ən böyük təhsil mərkəzlərindən birisiyik. Həm imtahan nəticəsi olan tələbələrə, həm imtahan nəticəsi olmayan atestatla Türkiyədə, Ukraynada, Rusiyada və bir çox Avropa ölkələrində təhsil almaq istəyən abituriyentlərə, tələbələrə xidmət göstərən təhsil mərkəziyik ki, həm tək bakalavr pilləsi üçün deyil, əslində bizdə magistr, doktora proqramlarda mümkündür. Yəni, A-dan Z-yə təhsilin bütün sahələrində xidmət göstərir. Nömrələri görürsünüz, Marmara qrupa zəng edirsiniz, deyirsiniz, təhsil saatından sizi izləmişik və Həsən bəy sizə xüsusi bir endirim təqdim edəcək. Çünki Marmara qrupunda, Həsən bəyin də ən böyük məqsədi odur ki, təhsilsiz dostlarımız qalmasın, düzdürmü, əsas məqsəd budur. Bir sual verim, siz özünüz niyə Türkiyədəki təhsili seçdiniz? Baxın, hamı deyəcək ki, dəvət eləyirsiniz, nə gözəl, özünüz niyə bəs ora getdiniz? Mən əslində Azərbaycanda universitetlərin birisinə normal bir bal yığıb qəbul olmuşdum. Sadəcə imtihan stresindən, müxtəlif səbəblərdən istədiyim nəticəni toplaya bilməmişdim.
Sonra düşündüm, istəmədiyim bir ixtisasa təhsil almaqdansa hərbi xidmətə getdim, gəldim, daha sonra hazırlaşım təkrardan YÖSL-ə, Türkiyə Universitetlərinin birisinə, Uşaq Universitetinə, Dövlət və Bələdiyyə İdarə Etməsi ixtisasına, yəni istədiyim bir ixtisasa qəbul oldum. Prinsipial qaydada demişəm və eləyəcəm söhbət. Yəni, insanların məqsədi olması gerekir. Məqsəd qoyub, o məqsədə çatması üçün də təbii ki, bəzən insan yuxusuz da qalır, əziyyət də çəkir, ac da qalır, pulsuz da qalır, o stres də yaşayır ki, daha sonra bu çəkdiyi əziyyətlərin bəhrəsini görə bilsin deyə. Ona görə mütləq burada hər hansı bir zəif nəticə toplayan bir abituriyentimiz, gəncimiz, qardaşımız, bacımız fərqi yoxdur. İstəmədikləri bir ixtisasa təhsil almasınlar. Yəni, məcburi, zorlama, heç bir halda. Sonra da bizdə bir əslində Kübra xanım, bir cəmiyyətdə fikir formalaşıbdı ki, diplomludur, bazarda alver edir, nə bilim, taksi sürür. Niyə? Bunun səbəbi var. O problemin kökünə enmək lazımdır ki, lazımlı, gərəkli. Təbii ki, səbəbi tapmaq lazımdır. Normal bir ixtisasda təhsil alıb, normal mütəxəssis olduqları təqdirdə öz sahələrinə uyğun iş tapa bilirlər. Azərbaycanda hal-hazırda əmək bazarında kifayət qədər boşluq var. Yaxşı kadrlara ehtiyac var. Bunun üçün yaxşı təhsil almaları gərəkir. Onu mənə deyin, onu mənə deyin. Kadr çatışmazlığı hər yerdə və hər yandadır. Təbii ki, və ən əsası hal-hazırda bütün sahələrdə yaxşı mütəxəssis axtarırlar. Yaxşı mütəxəssis olmamız üçün isə yaxşı təhsilimizin olması gərəkir və dünya görüşümüzün kifayət qədər yüksək olması gərəkir. Bunun üçün hər şeydə təhsildən keçir. Baxın, bax, bu sualı mən özüm üçün də deyirəm, çünki övladım var və artıq bir neçə ildən sonra gəlib Marmara qrupun qapısını döyəcək ki, baxın, bizi niyə bax Türkiyəni, bəli, çox gözəl biz burada videolar görürük, gözəl kitabxanalar görürük, uşaqların, nə bilim, istəyir idmanla məşğul olsunlar, sosial inkişafına yönəlik. İstəyir musiqi, yəni ki, bax, biz elə baxırıq hal-hazırda sizin təqdim etdiyiniz elə bu sujətdə və orada görürük ki, bir insanın, bir fərdin inkişafı üçün bütün şəraitlər qurulub, amma yenə də sizdən bir fikrini alım ki, niyə Türkiyə? Qardaş ölkə olması bir ilk amillərdən birisidir. Eyni kökdən gəlməmiz ikincisi, dilimizin ortaq olması və ən əsası yüksək təhsil keyfiyyəti və bundan da ən əsası təhsil haqlarının kifayət qədər münasib və yaşam standartlarının kifayət qədər uyğun olmasıdır. Türkiyədə ortalama 400-500 manatdan başlayır. Biz valideyn olaraq övladımızı özümüzdən kənara buraxmaq istəmirik. Biz dedik ki, burada oxusun, burada oxusun. Burada da axı bəlli bir limit var. O limitə düşmək var. Bir gözəl cümlə var, mən bunu hər zaman deyirəm. Deyir, övlad sənin qonağındır. Yedirdirsən, tərbiyəsini verirsən və yola salmalısan. Yəni, görün bu fəlsəfədə nə yatır. Böyüdürsən, tərbiyəsini versin və yola salırsan, mən öz növbəmdə, mənim bəlkə də haqqım çatır bundaşmış, çünki artıq o yaşa yavaş-yavaş gəlib çatan bir övladım var və mən hər zaman da ona deyirəm ki, dünya açıqdır bugün. İstənilən nöqtəyə gedib təhsil ala biləcəksin. Yəni, belə bir şansın var. Yetər ki, sən bunu ürəkdən istə. Baxın, bizim artıq nəticələrimiz aşağı-yuxarı bəllidir. Hansısa dostlarımız artıq qəbul olub, hansısa dostlarımız hələ də tərəddüd içindədir, bilmirlər neynəsinə, neynəməsinə. Bax, onlara bir məsləhət verin, çünki o yolu siz özünüz keçmişsiniz. Buyurun. Təbii ki, hal-hazırda bizim, yəni şəxsə mənim özümə müraciət edən kifayət qədər Azərbaycanın Dövlət İmtahan Mərkəzinin nəticə, yaxşı bir nəticə yığmış və burada yaxşı bu universitetlərdə qəbul olanlar da var düşünək. Ki, onlar da müraciət edirlər. Yəni, bizdə bir fikir formalaşıb ki, sanki imtahan nəticəsi az olan və ya kəsilənlər müraciət edir. Əksinə, İmtahandan yaxşı bal yığan abituriyentlərimiz də var ki, xaricdə təhsil almaq istəyirlər, özlərini daha çox inkişaf etdirmək istəyirlər, Erasmus, internship programları olan, Global Change programları olan universitetlərə getmək istəyirlər, oradan Avropaya çıxış etmək istəyirlər, Amerikaya, Kanada kimi dünyanın inkişaf etmiş ölkələrində təcrübə keçmək istəyirlər. Bunun üçün qardaş ölkə, Türkiyənin universitetləri bir qapı funksiyasını yerinə yetirir ki, keçid. Yaşıl dəhliz, belə deyil, təbii ki, imtahan nəticəsi az olan abituriyentlərimiz də üzülməsinlər, stres yaşamasınlar, bəzən həyat o durduğu andan təkrardan başlayır. Bir qapı bağlandığı zaman üzümüzə yeni bir qapının açılması, yeni bir ışıq və mükəmməl bir başlanğıc etməmizə səbəb ola bilər. Bunun üçün mütləq Marmara qrupdan gəlsinlər. İstər Türkiyədə təhsil alacaqlar, almayacaqlar, onun heç bir fərqi yoxdur. Gəlsinlər, bizlə konsultasiya etsinlər, söhbət etək, onların bilik və bacarığını ölçək, yoxlayaq, öz təcrübələrimizdən, tövsiyələrimizdən faydalanıb onlara məsləhətlər verir və əminəm ki, onları biz doğru yönəldib onların təhsil həyatlarının yarım deyil, davam etməsinə vəsilə olacaq. Mütləq şəkildə və mən çox istəyərdim, yəni bir daha bunu hər dəfə qeyd edirəm ki, Həsən bəy özü Türkiyədə təhsil alıb deyə bunu asanlıqla, belə deyək də, o sualları yağdıra bilirəm üzərinə. Türkiyədəki təhsilin əsas fərqləri nədir? Oxşar cəhətlərimiz nədir?
Şəxsən sizin bəyəndiyiniz cəhətlər hansıdır, buyurun? Diplomlarının bütün dünyada keçərli olması ən böyük səbəblərdən birisidir. Yəni, təbii ki, sabahlarım qlobalaşan dünyada nə olacaq bəlli deyil. Ona görə biz yaxşı bir universitetdə, yaxşı bir diplom, yaxşı bir keyfiyyətli təhsil almamız şərtdir. Təhsil haqlarının münasib olması, ortalama 400-500, 600-700 ixtisasa görə bu civarlarda dəyişir. İxtisas zənginliyinin çox geniş olması, yəni istənilən ixtisas üzrə tələbə tibb, hüquq, mühəndislik, dövlət idarəçiliyi, turizm, biznes, yəni istənilən ixtisası seçib təhsil ala bilir. Bunun üçün tələbənin heç bir imtahan nəticəsi tələb olunmaması, yəni o imtahan stresinin təkrardan yaşadılmaması, Türkiyə universitetlərində belə bir qayda var. Sizin ora necə, hansı üsulla, hansı imtahan nəticəsi ilə və ya imtahansız gəlməyinin heç bir önəmi yoxdur. O universitetdə necə təhsil almağınızın bir önəmi var. Yəni SAT ilə də gedə bilərsiniz, YÖS-lə də gedə bilərsiniz, imtahansız attestatla da gedə bilərsiniz ki, arada heç bir fərq yoxdur. Hər kəs eyni sinifdə, eyni müəllimdən, eyni dərs metodikası ilə dərslərini alır. Sadəcə yaxşı oxumaq, universitetin o pulsuz kitabxanasından faydalanmaq, o universitetin tələbənin şəxsi inkişafına yönəlmiş bütün o pulsuz proqramlarından faydalanmaq və özlərini inkişaf etdirmək qalır. Bunun üçün qardaş Türkiyənin favori seçimlər arasında olması danılmazdır. Türkiyədə təhsil almaq gözəl bir şeydir. Bəlkə də mənim indi şansım olsaydı birinci həmin ölkəyə gedərdim, amma büdcə deyilən bir məsələ var da. Ən uyğun şəhərlər hansılardır? Tələbə ilə konsultasiya etdiyimiz zaman ailə büdcəsinə çox önəm veririk biz. Yəni təbii ki, bəzən maddi vəziyyəti daha yaxşı olan ailələr də gəlir. Ekonom ailələr də gəlir ki, yəni təbii ki, təhsil müddəti 4 ildir və bu ailə 4 il müddətdə o tələbənin təhsil xərclərini qarşılaya bilməsi gərəkir. Buna görə biz bir hesablama edirik, məlumat veririk, təhsil haqqı, yataqxana xərci, yol xərcinə qədər hesablayıb məlumat veririk ki, yəni ailə büdcəsini bilsin. O bizdə bir atasözü var, ayağımızı yorğanımıza görə uzadmaq. Bunun üçün mütləq onlarla biz şəhərlər haqqında geniş məlumat veririk ki, başda Eskişehir, Mersin, İzmir, Balıkesir, Çanakkale və bir çox şəhərlər olmaqla Türkiyənin müxtəlif şəhərlərində hal-hazırda dövlət universitetlərində qəbullarımız var və illik təhsil haqları ortalama ixtisasa görə təkrar edirəm ki, 400-500 manatdan başlayır, 700-800 manata qədər dəyişir. Yataqxana xərcləri ortalama 150 manatdan başlayır və ən əsası Kübra xanım, yataqxanada valideynlər ən çox sual verirlər ki, nəzarət varmı? Təbii ki, giriş-çıxışa nəzarət var, kamera sistemi ilə təchiz olunmuşdur. Tələbələrin yəni güvənli bir şəkildə yaşaması üçün bütün şərait yataqxanalar tərəfindən yaradılıb və universitetə yaxın ərazilərdə biz tərəfindən təmin olunur. Yəni aparıb tələbələrin qrup şəklində ora yerləşdirilməsi, universitetlə, şəhərlə tanışlıq, yataqxanaya yerləşdirmək bütün xidmətləri Marmar qrup öz öhdəsinə götürür və bunları ən əsası söz üzərində deyil, hüquqi müqavilə əsasında xidmət göstəririk. Bax elə siz danışdıqca mən bu arxadakı monitordakı süjetə baxıram və həqiqətən də adamda bir motivasiya yaradır ki, mütləq şəkildə zəng eləyin. Marmara qrupa necə deyirlər, görüş alın Həsən bəylə, gedin bir onunla söhbət edin, övladınız bir söhbət eləsin, yenə deyirik hansı sənədlər lazımdır, özləri sizə deyəcəklər, konsultasiyalar, məsləhətlər, hər biri ödənişsizdir. Mən indi bilirəm ki, Həsən bəy, bizim bir canlı bağlantımız olacaq. Zəhmət olmasa qonağımızı təqdim edin. Biləcik Şeyx Edəbali Universitetinin çox dəyərli rektoru ilə hal-hazırda birazdan canlı bir bağlantımız olacaqdır. Biləcik Universiteti yeni yaradılmış bir dövlət universitetidir. Kifayət qədər gənc, dinamik və əlbəttə ki, və ən əsası hal-hazırda təhsil bazarında kifayət qədər rəğbət görən və kifayət qədər peşəkar kadr yetişdirən bir qlobal universitetə çevrilir. Rektoru ilə canlı bağlantımız olacaqdır. Bir neçə sual verəcəyik universitetin bizzat o rektorundan, ən təpədə duran insanın dilindən biz universitetin tanıtımını, universitet haqqında məlumatlar əldə edəcəyik və ən əsası yerləşdiyi coğrafi konumda çox kifayət qədər avantajlıdır. Yəni İstanbula bir saatlıq məsafədə yerləşən, çox şirin, sakit, problemsiz, gözəl təbiəti olan və ən əsası kifayət qədər ekonomik bir tələbənin yaşaması üçün kifayət qədər uyğun və təhsil haqqının uyğun olduğu bir universitetdir. Korkma. Senin şanlı geçmişinden aydınlık yarınlarına uzanan bir bilim köprün var. Korkma. Senin karanlıklarla savaşacak bir bilim ordun var.
Bilecik Şeyh Edebali Üniversitesi kurulduğu coğrafyada binlerce neferiyle bilimin sancağını taşıyor. Tüm insanlığın sağlık endişesi taşıdığı bu sancılı dönemde de o sancak yükselmeye devam ediyor. Sağlığın en önemli mesele haline geldiği bu dönemde kadim ve güzel şehrimize bir tıp fakültesiyle bir diş hekimliği fakültesi kazandırdık. Zira insanı yaşat demişti ulu bilgemiz. Tüm dünyada ülke kapılarının kapanıp sürgülendiği süreçte bilim ışığı arayan bini aşkın genç dünyanın dört bir yanından kalkıp üniversitemizde buluştu. Öğrencilerimiz, konuğumuz ve ev sahibimizdir bizim. Kampüsümüz de onların yaşam alanı. Kampüs alanımız nitelik ve nicelik olarak günden güne zenginleşiyor. Yaşadığımız şehrin daimi hemşehrisiyiz. Sorunu sorunumuz, ihtiyacı ihtiyacımız. Üniversite olarak yerel yönetimler, sanayi kuruluşları ve meslek örgütleriyle pek çok ortak projeyi hayata geçirdik. Bilimsel araştırma projelerimiz en yüksek çıtasında. Zira bilimin hayatın her alanında hakim güç olmasını tesis etmek durumundayız. Korkma, inmez bu topraklarda senin bilim sancağın. Gün be gün durmadan güçleniyor ateşi bu kutlu ocağın. Hal-hazırda canlı bağlantımızda Bilecik Şeyh Edebali Üniversitesi'nin rektörü sayın hocamız Profesör Doktor Şükrü Baydemir hocamız var. Bilecik Şeyh Edebali Üniversitesi'ni daha yakından tanıyacağız. Azerbaycan'dan tələbələrimiz niye Bilecik'i seçsinler, niye Şeyh Edebali Üniversitesi'ne təhsil alsınlar? Yani her yerleştiği coğrafi konum, İstanbul'a yakınlığı, Türkiye'nin ve en esası inkişaf etmekte olan en yaxşı ve en inkişaf etmiş devlet üniversitelerinden birisi olması ve münasip təhsil haklarının olması Bilecik Şeyh Edebali'nin hal-hazırda favori bir üniversiteler arasında, top üniversiteler arasında daxil edibdi. Bunun için biz üniversiteyi daha yakından tanımak için üniversitenin rektörü hal-hazırda canlı bağlantımızdadır. Hocam bir daha salam, her vaxtınız xeyir olsun. Buyurun, üniversite hakkında məlumatları bizimle paylaşalım. Öncelikle beni bu programa kabul ettiğiniz için, üniversitemizi tanıtma fırsatı verdiğiniz için size ve ekibinize teşekkür ediyorum. Bilecik Şeyh Edebali Üniversitesi öncelikle 2007 yılında resmi olarak Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan'ın onayıyla kurulmuş. Üniversitemizin 11 fakültesi bulunmaktadır. 2020 yılında tıp fakültemiz kuruldu ve öğrencilerimizi almaya başladık 2021'den itibaren. Bu yılda öğrencilerimizi, tıp fakültesi öğrencilerimizi Bilecik'te öğrenim görmelerini sağlayacağız. Bununla ilgili bütün altyapımız hazırdır. Ve diğer fakültelerimiz zaten hoca kapasitesi yüksek, yetenekli, işinde uzman hocalarımız derslerimize girmekte. Bu yönüyle zaten problemimiz yok. Bilecik Şeyh Edebali Üniversitesi hem sosyal alanları, hem bilimsel aktiviteleriyle ön plana çıkan üniversitelerimizden bir tanesidir Türkiye'de. Ve aslında bunu yaptığı yayınlarla da baktığımız zaman dünyada da iyi bir noktaya doğru gitmektedir. 2019'dan şimdiye kadar yaptığımız araştırmalarda %60 seviyesinde yayın kapasitemizin de yükseldiğini buradan ifade etmek isterim. Diğer taraftan baktığımızda 18 bin öğrenci
şu anda önem görmektedir. Toplam uluslararası öğrencilerimiz, biz bunlara, bu öğrencilerimize misafir öğrencilerimiz olarak bakıyoruz. Ve yaklaşık 1600 öğrencimiz şu anda üniversitemizde öğrenim görmekte. Ülke sayısına baktığımızda 52 ülkeden öğrenci alıyoruz. Fakat burada şu istatistik de göze çarpıyor. Azerbaycan, tabii ki bizim iki devlet bir millet olduğumuz bir ülkemiz, komşumuz. Yoğunluğu Azerbaycan öğrenci. Azerbaycanlı öğrencilerimiz. Ne güzel, çıkıyor. Ne güzel hocam. Şu anda 480 öğrencimiz burada Bilecik Şehir Edebali Üniversitesi'nde öğrenimlerini sürdürmektedirler. Hocam, üniversitenin talebelere yönelik sosyal inkişaflarına, kültürel inkişafına yönelik programlarından, yani üniversitenin talebelerin şahsi inkişafına ayırdığı dikkatten danışaq. Yani hem İstanbul'a yakındır, kültürel bir noktada yerleşir. Osmanlı'nın qurulduğu topraklardır. Yani bu açıdan da talebelerimiz için cazibdir ve en esası ixtisas zenginliği var. Dünyanın qeyd etdiyiniz kimi 52 farklı ülkesinden talebelerin seçim ettiği ve kifayet kadar beynəlxalq dünyada tanınan bir üniversitedir ve 20.000 civarı bir öğrencinin dolması kifayet kadar üniversitenin başarılı bir üniversite olduğunu gösterir. Biraz daha üniversitenin yerleştiği coğrafi konum, oradaki Bilecik'teki yaşamdan bahsetsek daha güzel olar. Abi, Bilecik deyince aklımıza hemen Osmanlı'nın tohumlarının atıldığı şehir akla geliyor. Bir taraftan Ertuğrul Gazi, bir taraftan Bilecik, işte Şeyh Edebali Hazretleri. Baktığımızda Fatihlerin ve Erenlerin bir arada bir şehirden aslında bahsediyoruz. İlim şehri olarak, tarih şehri olarak bahsediyoruz. Coğrafi konumu tam stratejik bir bölgede Bilecik. O kadar ki dört mevsimin bir arada yaşandığı başka bir ili gösteremeyiz Türkiye'de. Yani bir ilçesinde kış varken diğer ilçesinde yazı, sonbaharı, ilkbaharı görebildiğiniz, istasyonunun bulunduğu Eskişehir gibi, Bursa gibi, Sakarya gibi büyük, daha büyük illere de birer saatlik mesafede olan bir şehirdeyiz. Dolayısıyla bizim öğrencimizin hem Bilecik içerisinde hem kenar illerde, yakın illerde sosyo-kültürel tarafı çok yüksektir. Yani üniversitemizin sosyal alanları olduğu gibi, sportif aktiviteleri olduğu gibi yakın illere de öğrencilerimiz çok hızlı bir şekilde ulaşabilmekte ve günlerini, önemli kütüphane araştırmalarını, tarihi gezilerini hem üniversitemiz olarak hem şahsi olarak kendileri ve aileleriyle birlikte bunu gerçekleştirebilmektedirler. Böyle olunca tabii biraz da sanayisinden bahsetmek gerekir. Çünkü üniversitelerin bulunduğu yerin sanayisi de çok önemlidir Hasan Bey. Evet hocam. Öğrencilerimiz biliyorsunuz mezun olduklarında özellikle bizim yurt dışından gelen öğrencilerimiz için çeşitli protokollerimiz var. Sanayicilerimizle yaptığımız bu protokollerde hem sanayide çalışma imkanını sağlayabiliyoruz ve bu hem Türkiye'de ileride çalışma imkanını kendilerine getiriyor veyahut da kendi ülkelerine döndükleri zaman buradaki sanayiciyle işbirliği yaparak orada ticaretin geliştirilmesi, kültürel faaliyetlerin geliştirilmesiyle ilgili de çok ciddi imkanlar kazanmış oluyorlar. Hocam, bu katdığınız değer için size ayrıca bir teşekkür ederim ki mezun olduktan sonra talebelerin iş tapmasına da destek gösterirsiniz. Bu aslında çok mükemmel bir adımdır. Çok teşekkür ederim yayınımıza katıldığınız için, Şeyh Edebali Üniversitesi'nin bize daha yakından tanıttığınız için ayrıca minnettarız size. Buradan da bir daha seslenirik ki abituriyentlerimize, talebelerimize, Türkiye'nin en önde gelen devlet üniversitelerinin birisine çevrilen Şeyh Edebali Üniversitesi'nin sayın hocası, rektörü, profesör doktor hocamız canlı yayındaydı. Öz dilinden üniversitenin tanıtımını hayata geçirdi, məlumatları verdi. Hocam, bir daha teşekkür ederim. Həsən bəy, teşekkür ederim ve bizim rektorumuza, hocamıza, müəllimimize, profesorumuza da teşekkür ederim. Çünkü onun dilinden, onun simasından bu sözleri eşitmek bizi hal-hazırda dinleyen valideynler için de, bu trendler için de inanın ki çok vacib bir motivasiyadır. Ve ben bu məsləhətləri eşitdikçe bizim müəllimimizin, profesorumuzun fikirlerini belə deyək, dinlədikçe bir daha emin oldum ki, seçim varsa mütləq şəkildə Türkiyəyə təhsil almaq için getmək lazımdır. Əziz dostlar,
görürsünüz ki, dünya çox açıqdır və dünyanın heç bir nöqtəsi artıq problem deyil bizim üçün. İstədiyimiz nöqtəyə bilet alıb, təhsil ardınca gedə bilərik. Nə qədər ki, şərait var və təhsilin, qəbulun qaydaları da hələ nə qədər dəyişməyib, məncə bu fürsətdən yararlanmaq lazımdır, çünki sabah nə olacaq, bəlli deyil.